Bura Əhmədli metrosunun üstüdür. Ən çox məndən soruşulan yeriniz haradır? Bax, 4 çıxışını bu Ləziz tərəfini, ondan sonra New Yorkdur, ondan üzbəyiz çıxırsınız bu çıxışda Bravo tərəf. Bax çıxdınız, çıxan kimi sağa dönürsüz. Burada paltar dükanları var, araba belə içinə yol var. Çox uzaq deyil. Metro ilə bizim aramızda 3 dəqiqəlik yol olar olmaz. 3 dəqiqə də çoxdur, 5 2 dəqiqə. Ara yoldan gəldi, dərzi var. Dərzinin yanından sola dönürsüz. Döndünüz, burada görürsünüz kənd Əhmədlinin girəcəyidir bax. Yazılıb. Burada gəldiniz, buradan peşexoddan keçdiniz, ehtiyatlı olun gələndə. Buradan keçdiniz, köz dönər görürsünüz. Bu da maşın, peşkom gələnlər üçün göstərdim. Maşınla gəlmək istəyəniz və xalqlardan gələndə düzü bax belə gəldiniz, yolun qırağında plakat qoymuşum, köz dönər. Gəlirsiniz, işıqlar da belə yanlı olur, sərpasyanlı. Usta qulluğunuzdadır. Nə vaxt istəsəz gəlin, bax dönərimiz də hazırdır. Səhər-səhər tezdən çəkmişəm. Nuş olsun, yeyin, kef eləyin.